Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Aygün Kazımova və müğənni Rəsul Əfəndiyev yeni duet təqdim ediblər. Amiya Az xəbər verir ki, rus dilində olan Pagodi, Postoy adlı mahnının musiqisi Kazımcana, sözləri isə Orxan Qarabasmaya məxsusdur. Kazımova və Əfəndiyev həmçinin yeni fotosesiya etdiriblər. Fotoların müəllifi Vüsal adı Gözəlovdur.